Salam aleyküm izleyiciler, Mehmet Ali TV kanalına hoş geldiniz. Kanalımıza abone olup videolarımızı beğenmeyi unutmayın. İzleyiciler, biz dayının yanındayız, günleri sabit malları var. Burada ət döyən, ondan sonra yekə baltalar var. Çəkişlər var, tək baltan başları var. Sonra kəsənlər var, çəkişlər var. İnşallah baltaların qiymətini soruşarıq. Daha bu nəsədir? Hansı? Böyük baltan. 30 manat. 30 manat. O 79, ha, ilindir vurmuş Səyid. O ildi. Ha. Ha. 74. 56. 74 illər hamısı üstündədir. Əzizə dayı illər hamısı aldı. 56 da var ha burada. Ha, hər illər. Ha. Köhnə illərdir. 85-ci ilin baltası var burada. Ha. Bu nədir? Bunda yox, endi bundan bu. Bunda il yoxdur. Bu təzədir yəni. Rosmalı. Bu da Rosmalı olar. Hamısı Rusiyadır. Hamısı Rusiyadır. Bu neçədir bəzi qiyməti? 30 manat. 30 manat. Əzizə daydan gəlib inşallah bunları əldə edə bilərsiniz. Burada hamısı köhnə mallardır. Bunlar təzədir yoxsa bunlar da köhnədir? Ət döyənlər. Köhnədir. Hamısı köhnədir. Bir dənə olacaq. Bu təzədir, ha? Bu təzəni, təzəni qoyaq qırağa. Köhnələrin qiymətindədir də. 15 manat, 12 manat. Hmm. 12 manata baltadır. Bu neçədir? 17-22. 17-22. 2 manat. Gördüyünüz kimi. Əzizlər, nə lazım olsa inşallah dayda var. Gəlib əldə eləyərsiniz. Nömrəsini də yerləşdirər. İnşallah. Əlaqə saxlayarsınız, götürərsiniz. Onlardan. Mən gənə varım deyə. Gətirməmisən deyəsən da. Ha. Sonra burada elə şeylər var. Aziz əzizlər. Bu neçədir da? 10 manat. 10 manata. Gördüyünüz kimi əziz əzizlər. Sovet mallardı. Sovet mallardı. Bu maaşı. İl üstündədir, sən oxuyamadın, gör oxuyamadın. Gördüyüz kimi. İl üstündədir. Ya da çətin görsən, re? Heç də olmaz. Ha, onu... ha, mən görürəm də, bir görünür də. Evdə aydın. Biraz kamerada çətin görsən, re? Sovet mallardı. Nə lazımsa inşallah gəlib əldə eləyərsiniz inşallah bunlar əzizəcər. Dayı nömrə və zəhmət olmasa eləşdi. 055-586 93-44 qələbə 44 93-44 qələbə günüdür dayının aldığı nömrə inşallah. Bazar olsun dayı. Gördüyünüz kimi burada lagundalar var əzizəcərlər. İstəyirdiniz lagundalar, preaparatlar istəyirdiniz. Deyir burada damızı. Lagundaların qiyməti neçədir? Neçədən başlayır? 60 manatdan başlayır ha? 60-dan 50 manata. Qalanda 50 manata əzizləcərək gördüyü kimi. Preaparatlar da var. Gördüyü kimi. Lobziklər var. Direllər var. Bura belə maşınka var. Bunlar neçədir? 40 manat. Lobziklər neçədir bəs? 25-15. Sonra gördüyünüz kimi belə diləklər var. Bıçağı tiləmək üçün. Ondan sonra çox şey eləmək üçün belə şeylər var. O nə aparatıdır? Sparka aparatı. Neçədir o? 150 manat. Gördüyünüz kimi Sparka aparatı var orada. 150 manata belə yaxından çəkə, dayı düşməsin deyə. Təzə maldır, hə, görürəm. Bu içində hər şey də var bu içində. 150 manata, əzizləcələr. Aşağı yeri var, aşağı yeri var. İndi siz bir dənə nömrə yerləşdirəsiniz, birdən baxa beləyərlər, lazım olan da gəlib götürsün, zəng eləsinlər, alsınlar. Bir dənə nömrə deyin zəhmət olmasa. 070 237 87-13. Əzizləcər, dayının nömrəsidir.
Yani bu aparat dairedir, Spark aparatı. Zəng eləyirsiniz, əlaqə saxlayarsınız, istəsəz. Altı bazar Samusu bazarında olur. Bazar olsun da. Adı da Ramizdir, dayının. Göyçəli. Göyçəli. Əsas odur Azərbaycanlıdır. Əsas odur öz ölkəmizdəndir. Hə. Salamünaleyküm da. Sənin də bazarın olsun. Sən də bir dənə zəhmət olmasa qiymətləri denən. Bunlar neçədir? Lavandalar 55 manat. Preparat neçədir? Preparat 60 manat. 60 manat. Gördüyünüz kimi. Lizer 50 manat. Lizer 50 manat. Ay yaxşı. Şöyle böyle şeyler var. Treller var burada. Mismar buram var. Kokuna. Ay sağ olun. Mismar vurur. Ondan sonra treller var. Hem var zaten. Şunu sağlayalım. Libuzoklar ne seri? Neler? Bunlar ne diye? Fen? Yok, fen budur. Fen budur. Bu libuz şeydi daha. Lobzik'ti. Ne seri bu? 25 manat. 25 manat ha. Şurada bir fen var. Ne? Şunu bağlayalım. Ütü ne seri daha? 35 manat. Ütü 35 manat ha. Gördüğünüz gibi izlerce. 45 manat. Böyle şeyler var daha da. Ne seri dediniz? 45 manat matematik. Ne bu? 90 manat. 90 manat. Əzizlərcə bu dairənin yeridir. İnşallah nömrəsini də yerləşdirər. Yəni bu dairədən də zəng edib əlaqə saxlayasınız. Nə lazım olsa əldə eləyəsiniz. Nömrəm də zəhmət olmasa 055 894 73 83 83 Rəsul dairənin nömrəsidir. Zəng eləyərsiniz. Nə lazım olsa əldə eləyərsiniz inşallah Allahın köməkliyi ilə. Oğlum komplet neçədir bu? Ay xala. Day bazarın olsun. Daha neçə diyor? 30 manat. 30 manat gördüyüz kimi elə belə. Eşək qabı. Ha bu tərəfdən çəkim deyirsə. Oysa obşu görsən düşürsə ona görə deyirəm. Gördüyünüz kimi əzizlər 30 manata lazımsa gəlib Savcı bazarında 6 bazar günləri burada olur da gəlib dayıdan inşallah əldə eləyərsiniz Allahın köməklə bunu 30 manata maşallah böyük bir şeydir maraqlı bir şeydir ayrıca burası Savcı bazarıdır kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın sizin bizə dəstəyiniz kanalımıza abunə olub videoları bəyənməkdir çalışın videoları bəyənin ki o bütün cəmaat bütün dünya görsün. Baxış bir də bəyənmə çox azdır izləyicilər. Biz sizlər üçün əziyyət çəkirik. Siz videolarımıza baxın ki, kanalımıza abunə olun, videolarımızı bəyənin. Biz də sizlər üçün başqa-başqa yerlərə gedək. Məsələn Sədrəyə gedək, Məştağaya gedək, çağırıblar. Çünki videolara baxan yox, bəyənən yox, izləyən yox. Ona görə biz də getmirik. Çox yerlərə reklam eləmirik, çəkmirik. Vasmoya gedirik, çünki Vasmoy baxır. Vasmo 50 min, 40 min, 41 min adam baxır bizim Vasmo bazarına. Çünki belə yerlərə də baxın ki, bu belə yerlərdə tanısınlar izləyəcəklər. Bura bizim Savcı bazarımız.